Müharibə və 20 yanvar əlillərinə birinci dərəcəli əlilliyi olan şəxslərə prezident təqaüdünün təyinatı elektronlaşdırıldı. iOS əməliyyat sistemi üçün elektron sosial mobil tətbiqi də istifadəyə verildi. Bununla əlaqədar keçirilən mətbuat konfransında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov vurğulayıb ki, Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq nazirlik tərəfindən aparılan islahatların bir istiqaməti əmək, məşğulluq, sosial təminat sahələri üzrə əhaliyə xidmətlərin elektron texnologiyalar üzərində təkmilləşdirilməsi və şəffaflaşdırılması vətəndaşlara proaktiv xidmətlər sisteminin qurulmasıdır. Bu gün biz müharibə 20 yanvar və birinci qrup 50 şəxsləri əhatə edəcək yeni təqaüdlərin, yeni 4 növ sosial təminatın elektronlaşmasını tətbiq edirik. Bu yeni, belə deyək də, yeni paket necə işləyəcək? Bildiyiniz kimi, Nazirlik tərəfindən ölkə başçısının tapşırığına əsasən yeni vahid sosial reyestr yaradılmışdır. Reyestr 16 alt sistemdən ibarətdir və bu şəxslərə əlilliyin təyinatı aparıldıqda sistemlər arasında inteqrasiya baş verəcək və bu inteqrasiya imkan verəcək ki, müharibə əlillərinə, 20 yanvar əlillərinə, birinci qrup əlilliyi olan şəxslərə avtomatik, proaktiv şəkildə təqaüd təyinatı da aparılsın. Vətəndaşa SMS-lə bildiriş gələcək, eyni zamanda alt sistem özü avtomatik olaraq bank sifarişini də edəcək ki, vətəndaşın adına kartlar sifariş olunsun. 15 gündən sonra vətəndaş artıq rahat bir şəkildə banka yaxınlaşaraq öz təqaüdünü əldə edə biləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Kənan Əkbərov müharibə və 20 yanvar əlillərinə birinci dərəcə əlilliyə görə müavinət və ya pensiya hüququ olan şəxslərə prezidentin aylıq təqaüdünün elektron təyinatı barədə təqdimatla çıxış edib. Təqaüdlərin təyinatı bir qrup şəxslərə əhatə edir. Burada müxtəlif növ təqaüdlərdir. Müharibə veteranlar, müharibə əlillərinə təqaüdlərin təyinatıdır. 20 yanvar əlillərinə təqaüdlərin təyinatıdır. Digər qrupdan olan, birinci qrup əlilliyi olan şəxslərə, müavinət alan şəxslərə təqaüdlərin təyinatıdır. Eyni zamanda bəzi kateqoriyada olan pensiya alan şəxslərə təqaüdlərin təyinatı bu proses vasitəsilə həyata keçirilir. Təyinat aparıldıqdan sonra vətəndaşa SMS bildiriş göndərilir, təqaüdün məbləği və bank kartının hansı filialdan əldə edəcəyi barədə məlumatlar göstərilir. Paralel olaraq kart sifarişi həyata keçirilir sistem tərəfindən. Burada bir məqamə diqqət yetirmək lazımdır ki, əgər şəxs bizdən müavinət alırsa, müavinət təyinatı zamanı kart sifarişi həyata keçirdiyimiz üçün artıq ona ikinci kart açılmır, yəni vahid kart vasitəsilə bu ödənişləri əldə edir. Əgər yeni kart sifarişi olunubsa və SMS-də qeyd olunubsa ki, artıq kartın filialdan əldə edə bilər, ondan sonra şəxsiyyət vəsiqəsi ilə müvafiq filiala yaxınlaşaraq kartı əldə edir. Qeyd edək ki, həmin şəxslərə əlillik təyin edildiyi vaxt bu barədə Məlumat Nazirliyinin əlillik alt sistemindən sosial ödənişlər alt sisteminə ötürülür və onlara bu alt sistem avtomatik olaraq aylıq müavinəti və ya pensiyanı təyin etməklə bərabər prezidentin aylıq təqaüdünün təyinatını da həyata keçirir.